Son bahalaşma Azərbaycanda uşaqların sosial təminatına necə təsir edib? Azərbaycanda keçən il ərzağın qiyməti rəsmi məlumata görə 15%-ə qədər bahalaşıb. Amma qeyri-rəsmi məlumata görə bahalaşma 40% civarındadır. Üstəlik ərzaqdan başqa da məhsullar bahalaşıb. O ki, qaldı uşaqların bu bahalaşmada durumuna, BMT Əmək Təşkilatının keçən ilki hesabatına görə uşaqların müdafiəsi Cənubi Qafqazda ən pis Azərbaycandadır. Bu indeks Azərbaycanda təqribən 17, Ermənistanda 30, Gürcüstanda 48-dir. İndeks hazırlanarkən bir neçə parametr, o cümlədən sosial müavinət alan uşaqların sayı nəzərə alınıb. Bakı sakini 3 uşaq anası İradə Hümbətova deyir ki, son bahalaşma onsuz da çətin olan durumlarını biraz da ağırlaşdırıb. Bir ayda bir dəfə uşaq meyvə yiyər, bir ayda bir dəfə ət yiyər, elə ay olur ki, bizim uşaqların dilinə ət dəymir də belə. Belə çətin çıxışla çox pis gündə, uşaqlardan özüm də tanıram, uşaqlar da, baxma, belə oğlumun 14 yaşı var, birdən o da əsəb keçirir, belə yaşayış olar, belə dolanış olar, deyirəm, neyə, ayda da neyə. Uşaqların sosial müdafiəsinin zəif olduğunu deyən təkcə İradə Hümbətova deyil. Azad İqtisadiyyata Yardım İctimai Birliyinin sədr müavini Rövşən Ağayev hesablayıb ki, Avropa ölkələrində uşaqların sosial müdafiəsi ilə bağlı dövlət büdcəsinin xərcləri ölkələrin ümumidaxili məhsulunda orta hesabla 2,5% civarındadırsa, Azərbaycanda bu rəqəm 0,4%-dür. İmişli sakini Gülnarə İsmailova isə dövlətdən heç bir yardım almadığını deyir. O deyir ki, 16 yaşlı oğlu məktəbə getmək əvəzinə işləyir, evə baxır. Heç nə adın yaza bilir, nə oxuması, nə yazması, yəni təsirdən kənardır. Həm mən, yəni imkanım olmadığı üçün uşağıma, o təsirli heç imkanım olmadığı üçün, yəni mən kirayə haqqın güclə ödəyə bilirdim. BMT-nin ərzaq proqramının hesabatına görə son 2 ildə pandemiya təkcə Azərbaycanda deyil, başqa dünya ölkələrində də bahalaşma yaradıb. BMT-nin uşaq təşkilatı UNICEF-in keçən il dekabrında verdiyi açıqlamaya görə COVID-19 pandemiyası uşaqlar üçün son 75 ilin ən böyük böhranı sayılır. Qurum hesab eləyir ki, pandemiya uşaqların hər mənada inkişafına mane olur, inkişaf etməkdə olan ölkələrdə isə bu problem daha xarakterikdir. Qurum Azərbaycanın adını xüsusi qeyd eləməyib. Sosial və İqtisadi İnkişaf Mərkəzinin rəhbəri Rəşad Həsənov hesab eləyir ki, Azərbaycanda yoxsul ailələrin uşaqlarının həyatı pandemiya dövründə sosial və iqtisadi çətinliklərə görə daha da ağırlaşdı. Rəsmi rəqəmlərdə nominal ifadədə bu öz əksini tapmasa da, amma faktiki olaraq qeyri-rəsmi hesablamalar təxminən gəlirlərin 13% ətrafında azaldığını göstərir. Və burada inflyasiya faktorunu da nəzərə alsaq, əhalinin xüsusilə də aşağı gəlirli 5 desili, yəni kateqoriyaya daxil olan insanlar üçün pandemiyanın gəlirlərə təsirinin real effekti 30%-dən artıq edir. Rəşad Həsənov deyir ki, hazırda bütün uşaqlar yox, müəyyən kateqoriyaya aid olan ailələr uşaq pulu alırlar, amma bu da azdır. Onun hesablamalarına görə hər uşağın təminatı üçün ayda təqribən 200 manat lazım olsa da, dövlət ən yaxşı halda hər bir uşağa 110 manat vəsait ayırır. Hazırda yalnız bəzi qrupa aid olan uşaqlar, məsələn 18 yaşa qədər əlilliyi olan uşaqlara, müharibə veteranları, hərbi qulluqçular kimi ailələrin uşaqlarına aylıq müavinət verilir. Keçən il dekabrında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib ki, uşaq pulu təyinatı üçün meyarların müəyyənləşdirilməsi çətindir. Meyarlar olsa belə, burada manipulyasiya, korrupsiya əməlləri ola bilər. Ona görə də dövlət uşaq pulu ayırmaq yox, əmək haqqını qaldırmaq yolunu seçib. Bəzi büdcədə maliyyələşən qurumlarda əmək haqları yanvarın birindən təqribən 20% qalxsa da, vətəndaşlar bahalaşma fonunda artımın inflyasiyanın yeminə çevrildiyini, aşağı gəlirli ailələrdə uşaqları sevindirməyin çətinləşdiyini deyirlər.